Salam dostlar. Bu mövzumuzun adı ehemlərin yaranma tarixi olacaq. Bu mövzu ilə bağlı video dərsimiz qısadır. Yəni əsasən ən vacib məsələlərə toxunacağıq. Beləliklə dərsimizə başlayaq. Ehem anlayışı. Ehem, yəni elektron hesablama maşınları. İlk yaranan kompüterlər ehem adlandırılır. Çünki kompüterlər ilk yarandığı dövrlərdə məqsəd sadəcə elektron hesablama əməliyyatlarının yerinə yetirilməsi idi. Daha sonra kompüterlər təkmilləşdi və onların funksiyaları da genişlənməyə başladı. Beləliklə, ehemlər ilk yaranan kompüterlərdir. Tarixdə yaradılan ilk kompüter isə ENIAC hesab olunur. Bəzi müxtəlif mənbələrdə fərqli kompüterlərin adlarına da rast gələ bilərsiniz. Ancaq əsasən bütün dünyada ilk kompüter və yaxud ilk ehem kimi ENIAC qəbul edilib. İlk elektron hesablama maşınının, yəni ENIAC-ın yaradıcısı isə John von Neumanndır. Ehemlərin inkişafı və nəsillər. ENIAC-ın meydana gəlməsindən sonra kompüter texnologiyaları çox böyük sürətlə inkişaf etməyə başladı. Bəs bu inkişaf özünü nə də göstərirdi? İlk kompüterin yaranmasından sonra kompüter texnologiyaları üzərində işləyənlərin sayı, yəni mütəxəssislərin sayı xeyli dərəcədə artmışdı. Bu da təbii ki, sürətli inkişafa gətirib çıxarırdı. İnkişaf dedikdə nəzərdə tutduğumuz şey kompüterlərin ölçülərinin kiçilməsi və funksiyalarının artması idi. Bu baxımdan ehemlərin inkişafı müxtəlif nəsillərə ayrılır. Birinci nəsil 1946-1955-ci illəri əhatə edir. Nəsilləri bir-birindən fərqləndirən əsas cəhət onun element bazasıdır. Birinci nəsil ehemlərdə element bazasını elektron lampalar təşkil edirdi. Daha sonra ikinci nəsil kompüterlər meydana gəldi. Burada element bazası tranzistorlar və diodlar idi. Növbəti üçüncü nəsil 1965-80-ci illəri əhatə edir ki, burada əsas element bazası kimi integral sxemlərdən və yaxud mikro sxemlərdən istifadə edilirdi. Nəhayət, dördüncü nəsil ehemlər və yaxud kompüterlər 1980-ci ildən sonraki mərhələni əhatə edir. Burada element bazası kimi böyük və çox böyük integral sxemlərdən istifadə edilirdi. Hal-hazırda istehsal edilən kompüterlərdə 4-cü nəslə aid edilir. Bəzi mənbələrdə 5-ci nəsillə bağlı məlumatlara da rast gəlinir. Lakin TQDK-da əsasən 1-ci, 2-ci, 3-cü və 4-cü nəsillər göstərilir. Bunu da qeyd etmək lazımdır ki, tarixlər müxtəlif ədəbiyyatlarda, müxtəlif şəkillərdə göstərilə bilər. Buna görə də tarixlərlə bağlı qəbula hər hansı sualın düşəcəyini zənn etmirəm. Beləliklə, nəsillərlə bağlı ən vacib yadda saxlamalı olduğumuz şey nəsillərin adı və hansı nəsildə hansı element bazasının istifadə edilməsidir. İndi isə ehemlərin ölçü və imkanlarına görə təsnifatını nəzərdən keçirək. Kompüterlər müxtəlif işlər üçün nəzərdə tutulur. Yəni, elə kompüterlər var ki, onlar çox güclü olmalıdır ki, nəzərdə tutulan işin öhdəsindən gələ bilsin. Elə kompüterlər isə var ki, sadəcə evdə, məişətdə istifadə etmək üçün nəzərdə tutulur və onların o qədər də güclü olmasına ehtiyac yoxdur. Bu baxımdan ehemləri aşağıdakı kimi qruplara bölürlər. Super, çox böyük ehemlər. Bunlar ən güclü kompüter sinfidir. Xüsusi məqsədlər üçün yaradılır. Məsələn, kosmik gəminin idarə edilməsi üçün istifadə olunan kompüterləri super ehemlərə aid etmək olar. Böyük ehemlər və yaxud mainframelər ən böyük müəssisələr üçün istehsal olunan çox güclü kompüterlərdir. Orta ehemlər adından da göründüyü kimi orta həcmli müəssisələr üçün nəzərdə tutulan ehemlərdir. Kiçik və yaxud mini ehemlər kiçik müəssisələrdə müxtəlif işlərin həyata keçirilməsi üçün nəzərdə tutulmuş kompüterlərdir. Və nəhayət mikro ehemlər. Bunlar isə bizim evdə istifadə etdiyimiz fərdi kompüterlərdir.
Deməli, ümumi şəkildə baxsaq, super EHM-lər siyahıda ən güclü kompüter sinfidir. Böyük, orta və kiçik EHM-lər müəssisələr üçün nəzərdə tutulur. Mikro EHM-lər isə bizim evdə istifadə etdiyimiz fərdi kompüterlərdir. Kompüterin arxitekturası. Arxitektura dedikdə kompüterin strukturu, yəni onun tərkibini təşkil edən əsas elementlər və onların asılılığı nəzərdə tutulur. İlk kompüterin ENIAC olduğunu nəzərə alsaq, bundan sonra yaradılan bütün kompüterlərdə də ENIAC-da istifadə olunan arxitektura əsas götürülmüşdür. Əvvəl də qeyd etdiyimiz kimi ENIAC-ın yaradıcısı John von Neumann'dır. Ona görə də müasir dövrdə də istehsal olunan kompüterlər von Neumann arxitekturalı kompüterlər adlanır. İndi isə von Neumann arxitekturasının əsas elementlərini nəzərdən keçirək. Von Neumann'ın verdiyi arxitekturaya görə kompüter iki əsas hissədən ibarət idi. Bunlardan biri mərkəzi hissə, digəri isə periferiya hissəsidir. Mərkəzi hissə əsas qurğular, periferiya hissəsi isə kompüterə kənardan qoşulan printer, skanner, flash kimi qurğulardır. Mərkəzi hissə isə özlüyündə prosesor və daxili yaddaş qurğuları olmaqla iki qrupa bölünür. Prosesor idarəetmə qurğusu və hesab məntiq qurğusundan ibarətdir. Daxili yaddaş qurğuları isə əməli yaddaş RAM və daimi yaddaş ROM olmaqla iki hissəyə ayrılır. Periferiya hissəsinə xarici yaddaş qurğuları, CD-lər, flash kartlar və s. və giriş-çıxış qurğuları, printer, skanner kimi qurğular daxildir. Onu da qeyd etmək istəyirəm ki, bu hələlik qısa bir məlumat idi. Növbəti video dərslərdə mərkəzi hissə və periferiya hissəsinə aid olan qurğular haqqında, RAM, ROM haqqında və digər qurğular haqqında daha ətraflı şəkildə danışacağıq. Bu dərsdə isə məqsədimiz EHM-lərlə bağlı giriş vermək idi. Beləliklə, bu kiçik video dərsimizin sonuna gəlib çatdıq. Hər kəsə uğurlar arzu edirəm. Sağ olun.